Mən bu həyatda çox sürtülmüş sifətlər görmüşəm, amma bunun kimi sürtülmüşünü hələ görməmişəm. Bu özünə Milli Məclisdə deputat deyir. Qüdrət Həsənquliyevdən gedir söhbət. Deyir ki, polislərin əmək haqqısı azdır. Ona görə də əmək haqqıları iki dəfə qaldırılmalıdır. Sual edirəm bu deputat cığaza. 700 manat əmək haqqı alır Azərbaycan polisi. Sən təklif edirsən ki, 2100 alsın. Bəs nəyə görə tələb eləmirsən ki, Azərbaycan hakimiyyətindən Azərbaycanda uşaq pullular verilsin, Azərbaycanda qazilər əməliyyat olunsun, qazilərimiz yaxşı şəraitdə yaşasınlar, gənc ailələrə dövlət proqramı ayrılsın, dövlət iş yerləri artsın. Nə üçün bugünləri şəhid anaları pis vəziyyətdə yaşamalıdır? Nəyə görə şəhidin qan pulusu Azərbaycanda qalxmır? Elə 11 min AZN-dir. Cürətin çatmır, bilirəm. Sən dövlət vəkilisən, millət vəkili deyil. Səni millət ora seçməyib, sən Azərbaycan xalqının adından danışa bilməzsən. Sən ona görə bugünləri polisin əmək haqqısının artılmasını istəyirsən ki, İlham Əliyevin kreslosunu daha da möhkəmləndirəsiniz və o polislər sədaqətlə sizə xidmət eləsinlər. Bəli, sədaqətlə də xidmət eləyirlər. Bəziləri var ki, bəli, onlar bu hakimiyyəti sevmirlər. Sadəcə öz güzaranları üçün, öz evladları üçün məcburdular bu vəzifəni tutmağa. Amma ürəyi xalqla döyünür. Onlar da bilir ki, ölkədə özbaşınalıqdır. Sənin kimi şərəfini itirmiş deputatlar bugünləri Azərbaycan xalqını bu günlərə salıb. Nə üçün tələb eləmirsiniz ki, Azərbaycan xalqının konstitusiyası var, Azərbaycan xalqı etiraza qalxa bilər. Nə üçün 49-cu maddəni konstitusiyada pozursunuz? Bugünləri nəyə görə və hansı işlərinə görə polis əmək haqqısı qalxmalıdır? Miting edənləri yaxşı döydüklərinə mi görə? Qaziləri döydüklərinə mi görə? Şəhid analarını söydüklərinə mi görə bunların əmək haqqıları qalxmalıdır? Azərbaycan polisi hamısına aid eləmirəm. Hansı ki Vilayət Eyvazovun tərəfindədir və Azərbaycan xalqına qan uddurmağa hər zaman hazırdır. O polis nankordur, əclafdır, bişərəfdir.